Hazırda Tel Abyad'dayıq. Türkiye-Suriye sərhədində yerleşen Suriyanın yaşayış məntiqəsi ve burada az önce gördüğünüz gibi Suriye bayrağı dalgalanır. Halbuki 2 yıl bundan önceye kadar burada sabitlik yok idi ve terör təşkilatları PKK ve onun üzvü olan diğer terör adında terör təşkilatları bu ərazidə eləcə də Rasulayında demək olar ki vaxtaşırı terör törədir ve eyni zamanda Türkiye-Suriye sərhədində yerleşen Türkiye ərazilərinə raketler atır, bomba atırdılar ve tabii ki Türkiye arasında yaşayan Türkiye vatandaşlarının da canı tehlikedeydi. İki yıl bundan önce Oktyabr ayında Türkiye Barış Pınarı harekatını başlattı 9 Oktyabr tarihinde ve Türkiye-Suriye sərhədində olan Rasulayn ve Tel Abyad'ı demek olar ki PKK ve diğer terör təşkilatlarından təmizlədi. Məndən hazırda arkada gördüğünüz bu əli silahlılar isə Suriye Milli Ordusunun üzvü və onlar hazırda bu ərazidə sakinlərin, eləcə də ümumilikdə ərazi sabitliyin qorunması üçün keşik çəkirlər. Bundan başqa çox yaxın ərazilərdir. Bura Tel Abyadın mərkəzidir, mərkəzi meydandır. Yaxın ərazilərdə həmçinin bax, bu cür zirehli texnikalara da rast gəlmək mümkündür. Az öncə isə Tel Abyad sakinləri burada bir etiraz aksiyası keçirirdi. Etiraz aksiyası keçirmələrinə səbəb isə PKK terror təşkilatı eyni zamanda Suriyada Əsəd tərəfdarlarının bura gələn elektrik enerjisi və su xətlərini kəsməsi nəticəsində onların burada çətin vəziyyətə düşməsidir ki, bununla bağlı öz etirazlarını bildirirdilər. Dediyim kimi hazırda Tel Abyad'dayıq, Tel Abyad mərkəzdəyik. Suriyanın Türkiyə ilə sərhədində yerləşən bir ərazidir, Suriya ərazisidir və 2019-cu il 9 oktyabr tarixində məhz bu ərazidə Barış Pınarı hərəkatı keçirildi və PKK-YPG terror təşkilatı bu ərazidən təmizləndi. Amma təəssüf ki, ara sıra onların kamikazeləri burada təxribatlar törədirlər və bəzən buna nail olurlar, bəzən isə bunun qarşısı alınır. Hazırda ərazidə nəzarətçilər var, Tel Abyad mərkəzi və insanların sıx yaşadığı ərazilər məsələ Suriye Milli Ordusu tərəfindən qorunur. Real TV-nin Türkiyə bürosundan Natiq Nailoğlu Suriya Tel Abyaddan xəbər verirdi.